İndi sənət başqadır, o ailə həyatı bunlar başqadır. Amma bilirsiniz, o seçim biraz çox çətin məsələdir də. Mən çox seçən adamam, belə adamam. İndi mənim də xasiyyətim budur da. Məsələn, mən bilirsiniz, yəni bir də gərək insan o evlənəcəyi, ailə qurduğu insanla, yəni ailə qurursan ki, bu düzdür, həyatda heç kim heç nədən sığortalanmayıb. Həyatda hər şey baş verə bilər. Amma ki, bilirsiniz necədir, istəyirsən ki, yəni bu ailənin təməli möhkəm olsun, yaxşı olsun. İstəyirsən ki, əsas səni başa düşən insan olmalıdır. Səni anlamalıdır. Əgər sən bu sənətdəsən, sənin çəkilişlərin var, tamaşa var, qastoru səfəri var. Yəni, birinci növbədə o etibarı qazanmalısan. O etibar mütləqdir. Xasiyyətini bilməlisən. Ola bilər bir çəkilişdən adam yorular gələr, bir məsələn, bir əsəbi də cavab, onu anlamağa çalışsın. Bunlar hamısı şərtdir, Faiq bəy. Yəni, bizim o deyiləri insanın o yarı, o olmalıdır. Amma ki, məsələn, heç vaxt ki, mən düşünməmişəm ki, ümumiyyətlə, o düşüncədə olmamışam ki, mütləq o xətir üçün ailə qurulmalıdır. Heç vaxt belə fikirdə olmamışam. Müsahibimizin istəkləri nə olub? Qismət Allahdandır. Yəni, mən yenə deyirəm, belə ki, mən heç vaxt belə, sizə deyim ki, tam açıq deyim də, belə mütləq ki, bu olmalı da belə bir fikrim olmayıb. Yəni, demişəm həyatda, bəlkə mənim üçün belə yazılıb, bəlkə belə olmalıdır, bəlkə belə daha yaxşıdır. Gəlin, bu yazıdan danışaq. Bu yazı nə vaxt yazıldı sizin üçün? Yazıldı da, bitdi. Yazıldı, bitdi? Hə də, yəni, yaxşı yazıydı. Yaxşı yazıydı. Yəni ki, Allaha qurban olum, Allah yəni özü nə vaxt məsləhət bildi, o vaxtı da o... Yazıya mən də imza qoydum. O yazıda yazılana razısınız axır. Təbii. Bugün özünüzü xoşbəxt. Təbii, çox xoşbəxtəm, həqiqətən. Yəni, bilirsiniz, insan ailə quracağı insanla onun kim olduğunu bilməlidir. Onun o dəyərlər var. O bilməlidir, məsələn, o insan Aygün Bayramovanın bildi ki, Aygün Bayramova kimdir. Mən də, yəni, bilirsiniz, siz deyən kimi o qədər doğrudan da ailə qurmaq istəyən insanlar olub. Məsələn, o imzanı çəkməmişəm də, belə olub. İndi qurban olmaqla, indi çəkdim də o imzanı, Faiq bəy. Yəqin ki, qismət bugünəymiş. Bəs necə oldu ki, Aygün xanım evliliyə razılıq verdi? Səhnəmizin Leylisinin əsas şərtləri nədən ibarət idi? Musiqini çox sevən bir insandı, musiqiyə çox dəyər verən insandı. Yəni, olduqca doğrudan da musiqini çox sevir. Yəni, kimin də kim olduğunu çox gözəl bilir. Məsələn, həmişə görürəm ki, yəni görmüşəm ki, dəyərli ustad xanəndələrin ifasını. Yəni, özü çox mütaliə edən bir insandı. Yəni, ud aləti bilirsiniz ki, çox çətin bir musiqi alətidir. Özü o udda çox, deyərdim ki, məharətli ifa edir. Yəni, bəzən görürsünüz ki, saatlarla məşq edir. Mən heç ona mani olmağa çalışmıram. Doğrudan da, həqiqətən, musiqini çox sevən bir insandır. Bəlkə də, bilmirəm, həm insani keyfiyyətlər, bunlar əsas şərtlərdir ki, bilmirəm, mən də bu evliliyə razılıq verdim. Yəni, ən əsası o Aygün Bayramova olduğunu bilir ki, Aygün Bayramova kimdir. Nə qədər gər ola bu kərxi cəfa cüdə bəla Ola bu çərx cəfə cüda bələ Əsas odur ki, bugün o özünü xoşbəxt qadın hesab eləyir.